Salam, son günlər vətəndaşlıqdan çıxmaqla bağlı suallar tez-tez səsləndirilir. Azərbaycan vətəndaşlığına xitam verilməsi şəxsin öz müraciəti əsasında da baş tuta bilir. Bu halda vətəndaş prezidentə müraciət edir, onun dövlət qarşısında vergi, hərbi xidmət, mülki öhdəliyi, cinayət məsuliyyətinin olub-olmadığı yoxlanılır. Əmin olandan sonra ki, həmin şəxs Azərbaycan vətəndaşlığından çıxanda başqa ölkədə vətəndaş ola biləcək, onda prezidentin imzaladığı müvafiq aktla vətəndaşlıqdan çıxarılır. Vətəndaşlığın itirilməsi halı isə o zaman baş tutur ki, vətəndaş xarici ölkələrdə fəaliyyət göstərən, məsələn, dini ekstremist qruplaşmalara qatılır. Tutaq ki, Suriyada qanunsuz silahlı birləşmələrə qoşulur. Qanuna edilən son dəyişikliklərlə bu kimi hallarda məhkəmə vasitəsilə həmin şəxslərin vətəndaşlığı ləğv edilə bilər. Vətəndaşlığını itirən insan ya başqa dövlətin vətəndaşlığını qəbul etməlidir, ya da ki, beynəlxalq ictimaiyyətin, yəni BMT-nin nəzarətinə keçməlidir. Hansısa dövlətin ərazisində vətəndaşlığı olmayan şəxs varsa, dövlət ona bunu təsdiqləyən vəsiqə verməlidir. Bu məsələ ilə bağlı köhnə qanunvericilik ləğv olunub. Yenisi isə hələ də bizdə qəbul olunmayıb. Problem bir də budur ki, vətəndaşlığı olmayan şəxs ölkədən çıxa bilmir Azərbaycanda. Bəzi ölkələrdə isə bu təcrübə var ki, bu statusda olan adamlara sənəd təqdim olunur və onlar ölkəni normal şəkildə tərk edə bilirlər. Hələlik.